Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində Aytaz restoranı yaxınlığında prospekt yolun kənarında belə bir iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz təmirli mənzildir, iki otaqlıdır. Deməli, bura mənzilimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Geniş, işıqlı. Burada isə yerləşir mənzilimizin ikinci otağı. Bura yataq otağı kimi nəzərdə tutulub. Kupçalı mənzildir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada yerləşir sanuzelimiz. Burada isə yerləşir mənzilimizin mətbəxi. Mətbəx də normal ölçüdədir. İşıqlı evdir. Evimizin startı qiyməti 69.500 manatdır. Real müştəriyə endirim olunacaq. Nəzərinizə çatdırım ki, Kupçalı mənzildir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.